Videoya baxdıqdan sonra kanalımıza abunə olmağı unutmayın. Hazırda günəşdə ləkələr müşahidə olunsa da, fəallıq aşağı səviyyədədir. Hər hansı alışma, tac kütlə atılması müşahidə olunmur. Buna baxmayaraq, mövcud vəziyyət yaxın 3 gün ərzində M sinfinə olan alışmanın yarana biləcəyini istisna etmir. Günəş küləyi ilə bağlı vəziyyət isə qeyri-stabildir. Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin Astrofizika Kafedrasından iş xəbərə verilən məlumata görə, bunun əsas səbəbi 22-24 mart tarixlərində DSCOVR tərəfindən qeydə alınan tac kütlə atılmasının yerə yaxınlaşmasıdır.